değerli aziz dinleyicilerimiz herkese ayi akşamlar devam ediyor resulen siz sağlığınızla ilgili konuların sağlık olsun programından en önemli 30 günde o güzel bir şekilde sağlık ayı fırsatı bizim sağlığımız için ne məqə, kıymetli olağan aynı zamanda bazı davranışlar çok yanlıştı bu ayda insanlar onun üzerine geçirdi tam dersine tesirli olabilir sehatle 30 günkü orucunluğu içində gözəl bir sistemdir canı bədən bütün sistemlərdən devincələr bəkler. Aynən vaxtda da bütün orqanların çalışması üçün ən böyük bir fürsəntə sağlamlıq ayı Ramazan ayı. Amma da yanında bir kaç davranışlar var. Bəzi insanlar bunları bilmir. Həüsən bu gün bunu göz altına alacağıq. Gələn ilk dəfə baxaq Ramazanın nə şəkildə faydası var bizim canımıza, bədənimizə və bütün orqanların sağlamlığına. İlk dəfə vaxtlar Ramazan ayında gözəl bir şəkildə insan e, kilo qayb edə bilə. Qayb edər. Nədən? E, İnsanın də bir e, orucu olur o saatlarda, e, can ehtiyacın, ehtiyacın aslımədir, e, sərf edir, təqqa sərf edir. Ha o zənd e, bütün xəliyyələr çalışmaq üçün təqqa ehtiyacları. Onlar o zənd insan bu saatlardakı orucu olaraq nə edər? Fazla təqçasını hardan alacaqdı? Təqçasını alacaqdı? Fazla yağdan fala e, proteinan adaladan keyin jonda var bulari qss qirar barda ayan vaqtada aistir o'zin eyn olashtiri o'zin olashtir o'zink aqqa o'sin butun haiylar istefoda bo'lsinlar o'zini Gellərin ayın vaxtı dadvo sistemə keçmək üçün e, məhəmdir e, insan canı bədəni gözəl bir şəkildə ümumən bəklərir. Aynı vaxtda gəldiyi zaman oruc saatlarını qırdığı zaman orucu e, hər halda insan biraz susuz olar, biraz acıyır. Baxar məntiq maddes sistemi badəsiz çabalamayıbdı. Sabahdan o saat qədərə özün özümə qədər e, toxluq hiss edər. Bu e, yardımcıdır insan özünə qayıtsın Ramazanda Vazın kaybettiği takip baktılar. Bütün devrede Mulyer'in çalışması için en fazla yağlar yağışmayacaktı canda. Ee, ve özellikle kalp yollarında, kalbin damarlarının yollarında aynen vakitte da, e, kalp damarlarının yollarında aynı vakitte da başka yerlerde de bu yağlar yağışmağı tansiyon yapar, şeker yapar. E, Bunlara hepsini tesirli de e, e, yağlar. Bu fırsantı, bu Ramazan ayı Çox bu şeyləri atdırmaq üçün, amma əgər insan gözəl bir artımlar dəyədir. Mənə əs sistemin gücləntirmək çox mühimdir. Baxtılardirsə 10% e, insanlar birəsıxıntı yaşayarlar, amma böyük bir nisbətlə e, baxtılar mənə əs sistemə çox gözəl bir şəkildə çalışır güclənir Ramazan ayında dediyin üstəki bəzi proteinat var, kifraz ki, olurlar və mənə əs sistemə ibarət o proteinlər bu saatlardakı insan orucçular üçün də. O izdən ə bu ə, mənə sistemin güclərini ən bir şəkildə Ramazan ayında. Ramazan ayı gözəl bir fürsətdir bütün sağlamlığı bədəni yeni bir sistemə keçirtmək üçün, sağlam bir sistemə keçirmək üçün ə e, aynən vaxtda da vaxtlar o insanlar ki, ə e, sıxıntılar var, Kəbədən keçilər. E, aynən vaxtda da bəz e, psixatri, psixologiya, nəfsi bir xəstəlikləri var. E, o qəldiqdi, aynən vaxtda bir axı sıxıntı olardı vaxtlar. Gözəl bir şəkildə e, insan eyləşdi, Ramazan ayında səkinləşdi. E, Nə şəkildə e, bu da bəzi hormonətvar maddələr var ki, beyindən ifraz olunur. Baxtlar bunlar fazla ifraz olurlar. E, Təbihana bu insanlar bu sıxıntıda olduqları zaman ələçlər alırlar, həblər alırlar e, ki, e, bunlar ziyadətdir. Baxtlar Ramazan ayında bu sistemə keçərkən insanlar ziyadət edir. O, o zətdən sıxıntı varsa, qəbəs varisa, əyiləşir e, bu aylarda. Əgəzəl e, bir şəkildə. Ayinan vaxt tədadı e, dediyimizdə ki Ramazan ayına gözəl bir şəkildə Kilye sistemin pekler mədə sistemi sıhhatlığı keçər. Bunları e, olaşmaq üçün bu e, sağlam e, yoluna nələr istər baxanlar var, çox gələtdi. Bunun üzərini keçəcəyik bu gün. Onu deyəcəyik eyni vaxtda. Bunun qarşısında insan tam dərslənələr yapa bilər ki, əyi bir şəkildə baxsın səhhətinə, afiyətinə. Ən mühim o da e, ki, e, beşər yeməyə gedəyi zaman çox yeməyə Orcun aldıq zaman su içmir, başlamır, ara vermir, nəfəs vermir. Baxasan biraz toxmaqlıq olur özündə. İftardan sonra mədəsi şişər, qarnı şişər, sıxıntı olur özündə. Olabilər bəz döndərlər, ingidə fazla kolon təhricilər. Nə demək mədə yorğundur ömür boyu, yəni pardon, bu saat boyuyca durub çalışmayıbdı. Sən gəldin, yorulturdun oson fazla yamaqdan. Bu nəcildə çobalayacaqdı ki ə yetirsin bu fazla yeməkləri həzm etsin. O izdən bu toxmaqlıq çox xələtli. Hər zaman dediyimiz də ki, iftar vəcibəsi yarım saatda olsun. 20 dəqiqə, dakika, 40 dəqiqədə olsun, amma parça-parça olsun. Hər halda çox sistemlər aləmdə bu xal Bakar, bixariq çalışırlar. 5 axşama qədər, 6 axşama qədər bu fətrədə xəfif yeməklərlə gəlib, buc və ya olduğu zaman məqrib saatından sonra yedikləri zaman normal Avropada çox insanlar bu şəkildə dietimləri. Nədin baxırlar bunlar sağlamlıqları üçün çox ayıdı. Amma gəldiklər, yedikləri zaman Xəfif şorbalardı, xəfif salatalardı, xəfif qəyməklər var, qavrulmuşdu. Amma e, dəqiq fazla pirinç, e, dağ əti, e, ekmək, e, samun bunlar hapsı bir kədən girsə zaman məndə ya çox yoruldu, özün çox etkilətdir özün. Aynən də ikinci buxarlıq, onlar ikinci qara içəndə təhammülü yoxdu təbi ə alışdıtı canı bədəni alışıb nikotina. O fətredəki oruç qurdu zaman bir kub bir qlas su içdi. Ancaq da gedər həmin çayı içər. Çox halatcımsan. Səndə dovra da məviadır u, bəkr bir şey girsin içinə ki çalışsın. Sən aldığı və şeylər, çalıştdığı və şeylər, olaştırdığı və şeylər ciğərə. Məgər sağlam bir şey olsun, səhihli bir şey olsun. Sən qaldırsan çıxaradan aldığı nikotin tam olaşdıracaqsan, eee, ağciyərə, ağciyərə də TCPis qan gedəcəkdi. Eee, tunay oksid karbon gedəcəkdi. Bu şəkildə çox zərərli idi ağciyərə, çox ə, sahatə e, təbib də bundan da öncəliklə demiş, ciğəranın təsiri var ən çoxla səbəbdə e, ağciğərin kanserində bütün aləmdə o zəmin bu ciğər e, məqəd olmaq sağlamlığına gözəl bir fürsətdir Ramazan aykisən atdurasan öz kəndündən e, ciğəranı e, alışsan yavaş-yavaş uzun saatlar edə bildüyü keçəsən gəldü saatlara iftar vaxtı bildü bu e, bu e, zorladı və ayın vaxtı da sıxıntıdı səucun və saat və zəralı da başlayacaq 31 az 5 6 eee neçə saat təcil edəcəksən bu şəkildə canını ağrıtdı istəməsin məntiqən yani, o zədan diqqət etsə məqayit olsan atrasan çıxarına gəldikcə canından Xüsusilə Ramazan ayında cığara çox zərərlidir. E, bu saatlarda sən başlayacaqsan çox cığara içməyə. E, oksigen bu fətrədəki ehtiyacı var beyin oksigen alsın, qalb oksigen alsın, ciyər oksigen alsın, başqa bədəndə oksigen alsın. Sən e, məsulsan pik oksigen alaşdırmaq üçün e, bu bölgələrə. Amma belə pis oksigen alaşdırmaq ağ ciyərə e, zərərlidir, e, səhətə e, təsiri ola bilər o ayın vaxtında deyir onun istəki çıxara səbəbdir. Böyük bir kanser yapmaq üçün ağ çiğərdə. Baqır olar e, ki, e, yeməkdən sonra səhər vəcvesin e, yeməzlər ihmal edirlər, iptal edirlər. Təbi, so, çox yanlışdır. Sən 1 saatə qədər olaşdıracaqdsan. O saatdan sonra başlar canı qayıbsın, şəkəri qayıbsın. O yüzdən baxar insan təqəsi qalmazsaxtı endi qanı e, başladı yavaş, e, yəni çabalamağa Olsan çox mühimdir səhər vəcibəsi. Vayın vaxtında ağət çalışgansan isə vaxtında da edə bilməzsən. Amma onkidən dörd ayında o səhər vəcibəsi çox mühimdir. O səhər vəcibəsi də tığın ta ki meyvədən olsun, tərəvəzədən olsun, olsun ayna vaxtda albanı, südlü, süd və süddən çıxan peynir bulardan olsun. Bunlar çox mühimdir. Olsun səhər vəcibəsində. Heç bu şəkildə ihmal etməyin yaqin. Hər zaman nəzihət edirəm bir kub süt olsun səhər vəcibəsində. Bunlar ihmal etməək, etməmək çox mühümdür. Bəzilər də var, uyumaq, e, uyuqları azdır. E, Tibiatır səhər fətrasında amma qəhr 4 saat sonra çalışır edir. Uyumaq saatları da bütün sistemi oturmaq üçün, bütün hormon gözəl bir şəkildə çalışmaq üçün mühümdür. Daha səhətli desən Yatasan səhər vaqtı vəslan qasan ondan sonra e, gündüz azla oruc adam 1 9 8 saat yatsın. E, gün boyuca çıxmayın də. E, Amma da e, bəzən var e, iftar saatından sonra yatlar yatlar 1 saat ki saat o da çox yanlışdır. Çox ələti səni ehtiyacı var da qasan çobalısan ki girtəqız yamaqlar canvar çobalasın.

Aynən də onlar da e, ki, e, heç su içməzlər iftar saatından sonra, amma tam tərsini alışdıb bular. Çay içsinlər, qəhvə içsinlər fazla. Bunlar suyu çakircəndən eyni vaxtda da bəzilərində var asidli. Bu asiddə qoymayacaqdı. Çox məndilər ki, ricajona imtisal olsun, vitaminlərlə, yağdan, pardon, dəmirdən ilgilər. Bular da e, təsir ola bilər e, canım. Edə bilərsən. E, Səhərdən iftar arəyində 2 vəcibə yetərli də amma bundan da fazla e, çox xəlatı, çox yanlışdır. E, bu şəkildə bu e, yə aynən yanlış davranışlar e, məhimdir. Sən e, doğrulyəsən özün o fürsəti alasan e, ki, Ramazan ayı bütün səhhatü bədəni doğrulamaq e, üçün. Aynən vaxt da olar. Yanlış davranışların biri, eee, hiçbir zaman e, aktiviti yapmayan, çab çabalamamaq, oturmaq. Bular e, təsirlidir cana, bədənə. Hər halda sənmə gər piyasa yapsan, piyasa yapmaq və xüsusilə səhər vəcbasından, iftar vəcbasından sonra əhəmiyyətlidir sağlamlıq üçün, eee, bədən üçün. E, bular, eee, oturmaq üçün kilonu dediyimiz də, bütün aləmdə baxdılar, gözəl bir şəkildə, gözəl bir sistemlə ə canı bədəni səhətə düşdü. Biz də baxdıq o bir insanlar Avropada başladılar bizim sistemimiz. Günlük bir günlərdə günlük bir şəkildə bunları yapırlar. Ha o zəng səhiyyə arzımları televizorda hər insana amma arüştuğu zaman özündə həyatı var şəkil olacaqdı ee can ol arək kil olacaqdı. Sağlıq olacaqdı. Daha fazla istirahət edəsən. Eee təbi əhər yolun başı bir az zordur, biraz da yorulmaq istər amma ondan sonra ömür boyuca səhət edəsən, e, deyciğimiz ardımlardan da sağlam ardımladandır. Ümitliyam bütün izləyənlər istifadə buldular deyciğin belgilərdən. Xoşça qalın, sağlam qalın.